Bugün Xankəndidə özünü Respublika adlandıran separatçı qurumun parlamentinin iclası keçirilib. Kanal13müsavat.com'a istinadən xəbər verir ki, iclas zamanı separatçı deputatlar Rus dilinin ikinci dövlət dili elan olması haqqında qərar qəbul ediblər. Qanun layihəsinin qəbuluna 27 deputat səs verib, 2 nəfər səs vermədə iştirak etməyib, daha 2 nəfər isə iclasa qatılmayıb. Separatçı deputatların qəbul etdiyi ikinci qərar qondarma qurumun yeni ombudsmanının təyin olunması barədə olub. 22 lehinə, 8 əleyhinə olmaqla erməni separatçıları Ceqam Stepanyanı özlərinin yeni ombudsmanı elan ediblər. Xatırladaq ki, bu vəzifədə olan Artak Bəyləryan qondarma Respublika Prezidentinin aparat rəhbəri təyin olunub. Qeyd edək ki, Xankəndidəki separatçı ermənilərin bu addımları onların Azərbaycan Respublikasının hüdudları daxilində dinc yanaşı yaşama kimi amalın olmadığını bir daha sübut edir.